Çuğundur salatını hazırlamak için artık çuğunduru kaynamağa koymuşam. Bak beləcə çuğundur kaynayır. Gözləyirəm ki tam soysun. Bunun için qışa hazırladığım şor xiyardan veya buradaki marinad olmuş xiyardan istifadə edirəm. Artık bu pişir, bunu söndürüb bir kenara koyuram. Soysun. Bir ədəd beləcə balaca soğanı. Mən soğanın yarısını götürdüm. Yəni balaca soğan olmadığına görə doğrayıram və azca yağda qızardıram. Bir diş sarımsak da bize lazım olacak. Kenara koyuram. Havaya sökürüm. Qaz sobasının üzerine koyuram dediğim kimi. Azca yağda kızardıram. Bir az, hardasa bir qorey qaşığı. Günə baxan yağı əlavə edirəm. Qızarsın. Azca qızaran kimi qaz sobasının üzərindən götürürəm, qoyuram ki soysun. Soğanı qaba əlavə edirəm. Bir diş sarımsağı əzirəm, soğanın içərisinə əlavə edirəm. Bunu da onun içərisinə tökürəm, daha doğrusu belə deyək. Sarımsaq çox xoşlayanlar sözsüz ki 2 və yaxud 3 diş sarımsaq əlavə edə bilər. Mən isə azca vururam ki iyi və dadı gəlsin. Çapağa qoydum. Belə. Kənara qoyuram və sütkəcin bu gözündən qaynatdığım çuğunduru və iki belə balaca bir ölçüsə şor xiyarı sütkəcdən keçirdirəm. Soğanın üzerine əlavə etdim. Keçirəm xiyarı. Keçirdirəm sütkəcdən. Xiyar duzlu olduğuna görə duz əlavə etmədim. Təqribən 2 qorey qaşığı mayonez əlavə edirəm. Xama xoşlayanlar xama əlavə edər. Və yaxud da ki, hiç mayonez vurmasanız da olar. Çünki soğan günə baxan yağında qızardılmışdır. Və qarışdırıram. Aldığım qaşıq qabımdan böyükdür. Salat üçün almışdım. Videoda görmüşdüm. Səhv etmirəmsə Siyama xanım və ya Səma xanım qəşəng videoları var. Onun videosunda görəndən sonra doğrusu xoşuma gəldi. Mən də aldım. Yaxşıdır adətən tərəvəzli salatları qarışdırmaq üçün. Yəni pomidor, xiyar belə bir salatları qarışdırmaq üçün. Nəysə. Salat hazır. Qaba qoyuram və soyudu sizə saxlayıram. Daha doğrusu mən bunu sabahsan hazırlayıram. Məktəb olduğuna görə adətən belə salatları mən bir gün əvvəl hazırlayıram. Yəni baxır hansı salatı daha doğrusu. Qaba qoyub soyuducuda saxlayıram. Bu salat süfrəyə soyuq şəkildə verilir. Nəysə bildiklərim bu qədər. Sizinlə paylaşdım, bölüşdüm. Siz də bildiklərinizi
Mənə yazmağı unutmayın. Daha siz neler bilirsiniz veya buradaki daha neleri görmək istəyərdiniz? Yerə dağıldım. Mənimlə paylaşın, bölüşün. Sağollaşmıram, hələlik deyirəm. Ümidvaram ki, bundan sonraki videolarda sizden bu kadar çok da aralı kalmayacağım. İnanın ki, özüm de daha çok darıxırdım. Neyse, müəyyən səbəblərə görə səhətimlə əlaqədar biraz sizlerden uzaqda oldum. Neyse, yine görüşənə dək sağollaşmıram. Yine deyirəm, hələlik. Şöyle.